Salam əziz izləyicilərim, bugün sizlərlə A vitamini haqqında danışacağım. Vitaminlər ümumiyyətlə bədən tərəfindən istehsal olunmayan və ya insanın inkişafı və xəstəliklərinin qarşısını almaq üçün istehsal oluna bilən vacib qidalardandır. Bu səbəbdən orqanizmi vitaminlərlə düzgün qidalandırmaq lazımdır. Yalnız orqanizmi tibbi zərurət yarandıqda vitamin əlavələri ilə təmin etmək lazımdır. Normal qidalarda iki növ A vitamini var. Bunlardan birincisi heyvan məşəli qidalarda olur. Alabalıq, feta, qaraciyər, kral skumbriyası, cod qaraciyər yağı, qızıl balıq, toyuq qaraciyəri, yağ, yumurta sarısı, yağlı süt, pendir, qaymaq, börək və balıq yağı kimi heyvan qidalarından əmələ gəlir. İkinci növ A vitamini isə meyvə və tərəvəz kimi bitki mənşəli qidalarda olur. Balqabaq, brokoli, yer kökü, ispanaq, xiyar, göyərti, zəncəfil, qırmızı bibər, kələm, zəfəri, pazı, brüssel kələmi, şirin kartof, portağal və tünd yaşıl yarpaqlı tərəvəzlərdə boldur. A vitamininin faydaları nələrdir? Vitamin A sağlam dişlərin, sümüklərin, yumuşaq toxumaların, selikli qişaların və dəri strukturlarının formalaşmasına və saxlanmasına kömək edir. O, gözün tor qişasında rəng verən pigmentləri istehsal edir. Vitamin A xüsusilə zəif işıqda yaxşı görməni təmin edir. Həm də sağlam hamiləlikdə və hamiləlikdən sonra ana südü ilə qidalanmada böyük rol oynayır. Vitamin A çatışmamazlığı. Bədəndə A vitamini çatışmazlığı halında müxtəlif göz və görmə problemləri yarana bilər. Bu problemlərə gecə körlüyü və buynuz qişanın geri dönməsi, zədələnməsi daxildir. A vitamini çatışmazlığı quru və pullu dəriyə də səbəb ola bilər. Həddindən artıq A vitamini. A vitamininin həddindən artıq olması da xəstəliyə səbəb ola bilər. A vitamini yüksək dozaları anadan gəlmə qüsurlara səbəb ola bilər. Bədənin digər vacib vitaminlərlə, o cümlədən A vitamininə olan gündəlik tələbatını əldə etməyin ən yaxşı yolu müxtəlif meyvələr, tərəvəzlər, zənginləşdirilmiş süd məhsulları, quru lobya, mərcimək və tam taxıl kimi paxlalılar yeməkdir. Əgər hansısa ciddi bir xəstəliyiniz varsa, mütləq həkimlə məsləhətləşin. Belə əziz izləyicilərim, bugün sizlərlə daha bir faydalı məlumat bölüşdüm. Zəhmət olmasa kanalıma abunə olun.